Mayın üçündə Türkiyədə Avropanın ən böyük günəş elektrik stansiyası olan Karapınar fəaliyyətə başlayıb. Stansiya Türkiyənin Konya şəhərində yerləşir. Prezident Rəcəb Tayip Ərdoğan stansiyanın rəsmi açılışını edib. Günəş elektrik stansiyasının qurulmasında ümumiyyədə 3.256 min günəş panelindən istifadə edilib və bu panellər 20 milyon kvadrat metr sahəni əhatə edir. Elektrik stansiyasının Türkiyənin günəş enerjisindən əldə etdiyi elektrik enerjisinin həcmini 20% artıracağı güman edilir. Xatırladaq ki, günəş elektrik stansiyasının quraşdırılması işlərinə 2020-ci ilin yanvar ayında başlanmışdı.